Davam edirik. Fevralın 28-də Ukraynanın Xarkov şəhərində baş verən toqquşmalar zamanı ağır güllə yarası alan Azərbaycanlı tır sürücüsü Samir Tahirov vətənə qayıdıb. İlk olaraq Xarkov şəhər Balakleyskaya klinik xəstəxanasına yerləşdirilən sürücü 2 dəfə əməliyyat olunub. Buna baxmayaraq, vəziyyəti kritik ağır olduğu üçün martın 18-də humanitar dəhliz vasitəsilə xüsusi təcili tibbi yardım avtomobili ilə Moldovaya təxliyə edilib. Yekun əməliyyat və müalicə olunması zərurəti nəzərə alınaraq, aprelin 1-də təcili tibbi yardım təyyarəsi ilə Türkiyənin paytaxtı Ankara'ya aparılaraq Gülxanə Hərbi Tibb Akademiyasına yerləşdirilib. Müalicə elədilər, yəni ayağım pisliyindəydi həqiqətən. Yəni ayağımı yığdı var, fizioterapiyam qalıb ayağım açılsın, belə ayaqdan şikayətim yoxdur. Aprel ayının 1-də Gülxanə Hərbi Tibbi Hospitalında müalicəsini aldı. Bu müddət ərzində 10-a yaxın plastik və bir neçə əməliyyat keçirəndən sonra artıq son günlərdə onun səhhətində irəliləyişlər müşahidə olundu və yeriməyə başladı. Hazırda Samir demək olar ki, səhhətinin böyük bir hissəsinə, sağlamlığına qovuşub və həkimlərin rəyi nəticəsində o Azərbaycana göndərildi.